dünenimin ata ana kaygısına. Cevap de hem günü bugün erzin ürey ağrısına. Azerbaycan Beynəlxalq Təhsil Mərkəzi Təhsil Şurasının sədri hörmətli Ənvər Özərən bəy. Təhsilimizin inkişafına hər zaman dəstək olan iş dünyasının dəyərli təmsilçiləri, mətbuat nümayəndələri, universitetimizin professor müəllim heyəti, əziz valideynlər və tələbələr. Qafqaz Universitetinin rektoru və professor müəllim heyəti adından sizləri salamlayır. 2013-2014-cü il tədris ilinin açılış tədbirinə xoş gəlmisiniz deyirik. Niyyət və marifimizin bu günlərə çatmasında əməyi keçmiş elm adamlarımızın əziz xatirəsini bir dəqiqəli sükutla yad edib, Azərbaycan və Türkiyə Respublikalarının dövlət himlərinin oxunması ilə tədbirimizi açıq elan edirik. Gəlin ilk alqışlarımızı Qafqaz Universitetinin tələbəsi adını qazananları ünvanlayaq. Universitetimizin çox dəyərli rektoru, Professor Dr. Ahmet Sanıç cənablarını kürsüyə dəvət edirik. Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi Təhsil Şurası sədri Sayın Doçent Ənvər Özərən Bey, çok değerli profesör muallim heyeti, aziz valideynler, aziz talebeler, hanımlar ve cenaplar, 2013-2014 tedris ilinin açılış merasimine hamınız hoş gelmişsiniz, hayırlı olsun. Bugün Azerbaycan ekonomik ve siyasi geleceğini garantilemiş, dünyada tanınan ve dikkat merkezinde bir ülkedir. Fabrikalar, işletmeler, oteller, bankalar iri kompleksler haline gelmiştir. Dünya ile entegre olmuş, talepleri dünya standartlarına ulaşmıştır. Kafkas Üniversitesi yıllardır bu talepleri karşılamış olup, mezun ettiğimiz müteassıslar her zaman tercih edilmiştir. Umum milli lider Heydar Aliyev'in siyasetiyle temeli atılan Azerbaycan Respublikası, Prezidentimiz İlham Aliyev'in siyasetiyle ileri ülkeler arasında yerini aldırtmıştır. Kafkas Üniversitesi'ne gelecek olursak, Kafkas Üniversitesi, umum milli lider Heydar Aliyev'in eseridir. Nitekim, aprel ayında
Çağ Öğretim Şirketi, dolayısıyla Kafkas Üniversitesi ile Azerbaycan'ın en prestijli devlet şirketi Sokar arasında yapılan anlaşma ile Azerbaycan Beynelhalk Tahsil Merkezi'nin kurulması için hayır duasını vermiştir. Geçen yıllarda olduğu gibi bu ilde Azerbaycan devleti ve halkı Kafkas Üniversitesi'ne en değerli balalarını emanet etmiştir. Üniversitemize prezident tekaüttü talebe sayısı 90'a, 600 balı geçen talebe sayısı 800'lere ulaşmıştır. Mesuliyetimiz gün geçtikçe artmaktadır. Bu yılda da pek çok başarılara imza atmıştır. En büyük başarımız tahsil, talim ve terbiyedir. Bugün yeni açılan üniversiteler Kafkas Üniversitesi'nin tahsilini numune gibi götürürler. Biz mezunlarımızla, mezunlarımız bizlerle, yani Kafkas Üniversitesi ile fahrediyorlar. Kafkas Üniversitesi'nde teknolojinin en son merhalesi uygulanmaktadır. Bugün kimya ve mekanikal laboratuvarı, bilgisayar, kompütür laboratuvarları son derece ileri teknolojiye sahiptir. İkinci olarak sahipkarlıkla alakalı olarak Enactus adlı adı altında dünyada düzenlenen yarışmanın ülke galibi Kafkas Üniversitesi olmuştur. TİKA bilgisayar laboratuvarları ve kütüphane altyapısını kurmuştur. Sevgili gençler, genç arkadaşlar, biz bir aileyiz. Ancak sizler 85'ten daha düşük notu beğenmeyin. Kendinize hiçbir zaman yakıştırmayın. Siz verdik, geldiğiniz için çok teşekkür ediyorum. Nice mutlu ve başarılı günlere, yıllara ve yüzyıllara, hürmet ve muhabbetlerimle teşekkür ediyorum. Onların hamısı Kafkas Üniversitesi'ni seçtiler. 2012-2013. Tədris ili üzere geçirilen Ali Mektebe Qabul imtihanlarında 5 abituriyent 700 bal topladı. Ve onların ikisi Kafkas Üniversitesi'ni seçti. Bu il qəbul imtihanlarında 6 abituriyent maksimum nəticə göstərib. Yüksək altılık arasında yeganə olarak Flora Qafarova fərqli ixtisas, tərcümə bölümünü seçib. Sumqayıt Şəhər Texniki və Təbiət Elmlər Liseyinin məzunu olan Flora Qafarova artıq Qafqaz Universitetinin tələbəsidir. İkinci ixtisas qrupu üzrə keçirilən qəbul imtihanlarında 690 bal toplayan Səfərli Kənan seçdiyi ixtisas üzrə Respublika birincisi olmuş və Qafqaz Universitetinin Maliyyə İngiliz Dili bölümünə daxil olub. Elm və bilik yarışında müvəffəqiyyət kazanan Qafqaz Universiteti Pedagoji Fakültə Tərcümə bölümünün tələbəsi Flora Qafarovanı və Səfərli Kənanı alqışlarınızla səhniyə dəvət edirik. Bugün benimle birlikte talebe adını kazanan her bir kişi təbrik edir və onlara gələcək təhsilində uğurlar arzulayıram. Qafqaz Universitetində təhsil almaq hər zaman ən böyük arzum olmuşdur və şükürlər olsun ki, bu arzuma çatdım. Qafqaz Universitetini seçməkdə əsas məqsədim buranın yüksək təhsili, müəllim şagird kollektivinin çox mehriban olmasıdır və buna görə də heç də peşman deyiləm. İnşallah Qafqaz Universitetində və gələcək həyatımda da bundan daha böyük uğurlara nail olaram. Çox sağ ol. 9 sinifdən hazırlaşdım Ali Məktəbə və mən ilk 9 sinifdən də məqsədim yüksək bal toplayıb Qafqaz Universitetinə daxil olmaq idi. Mən əvvəlcə Qafqaz Universitetini seçmişdim və bunu da artıq deməyə bir ehtiyac yoxdur, çünki hər kəs qeyd edir bunu. Və bu gün də xoşbəxtəm ki, mən artıq Qafqaz Universitetinin bir tələbəsiyəm. Və mən inanıram ki, burada təhsil alacağım 5 ildə müxtəlif elmi biliklərə yələnib, müxtəlif ixtisasa yələnib Azərbaycan üçün necə deyə, vətənə, millətə xeyirli bir övlad olub, Azərbaycanın inkişafında öz layiqliyi tövəmizi verə bilərik. Hər kəsə uğurlar, yeni nailiyyətlər. Çox sağ olun.
Sizden bir xahişim olacak. Sahnede kalın. İndi isə növbəti prezident təqaüdçülərimizi sahneye davet edəcək. İndi isə digər prezident təqaüdçülərini sahneye davet etmək istəyirəm. Toğrul Quliyev, mühasibat uçotu və audit ingilis dili. 670 bal. Məhmədova, maliyyə ingilis dili. 672 bal. Durun zəhmət olsa keçin. Cavid Qədirov, maliyyə ingilis dili. 680 bal. Nurlan Rəhimov, mühasibat uçotu və audit ingilis dili. 682 bal. ...684 bal. Mirşərəf Kazımlı. Rüfət Hüseynov. 685 bal. Nermin Mikay... Nermin Abasova. Fizika müəllimliyi, ingilis dili. 687 bal. Məlikli, kimya mühəndisliyi, ingilis dili. 692 bal. Temizin profesör müellim heyeti, yeni ders ilimiz hem üniversitemiz için hem Azerbaycanımız için hayırlı olsun. Güzel işlerin görülmesine, her gün ulduzu parlayan Azerbaycan'ın ulduzunun parlaması devam etmesi dileğiyle hayırlı olsun diyorum. Yadıma düşen bir geçmişteki durumu sizinle paylaşıp içinde bulunduğumuz durum ve geleceği nasıl görmek istiyoruz'u yada salmak istiyorum. Kafkas Üniversitesi umumi liderimizin gösterişiyle, çağrıtım şirketine Nahçıvan'da olarken hayır duasıyla, mekteplerin kurulmasıyla ve hemen arkasında 93. yılda üniversitenin yaranmasıyla başladı. Kuba'da 93. yılda ilk litsey açılırken o yıl bize gösterilen 4 otaklı bir mektebin içerisinde litsey açıldı. Umumilderin gösterişiyle olan Lenkeran, Kuba gibi yerlerde ertesi yıl o 4 sınıf kurtardı. 4 sınıf kurtarınca tahsili nece vereceğiz? Gelen şakirtlere nasıl cevap vereceğiz? O gün biz konteyner diyoruz. Burada dombik dedi kapanıyor. Ve derste şakirtler sırtlarında battaniyelerle basıyorsunuz. Fakat 2000 ilinci
2000'e kadar orada bu tahsil devam etti. Dünya Fizik Olimpiyatlarında kızıl, gümüş, bürüş medallar çıktı. 97. yılda o liseyin orada teze binanın temel koyuldu. İkinci insanlar demediler ki müellim heyeti, o gün çalışanlar. Azerbaycan'da durum ortada, savaş var. Karabağ'dan her gün gelen şehitler. Dünyada hızla ilerleyen ülkeler siyahısında Azerbaycan'ı ilk onda görüyorsunuz. Geleceği nece görürsünüz sualine? Evet, geleceği burada çıkmış olan yüksek balla üniversiteye kabul olunmuş. Bugün Azerbaycan'da ilk 1000'den 200'den artık talebeyi buraya tahsil almaya gelmiş. Ve Azerbaycan prezidentinin gösterişiyle de sadece ülke dahilinde değil, ülke haricinde de Azerbaycan için yetişen kadrlara ehemmiyet verilmesi, bir kere daha bütün valideynlerimizi, üniversitemize yeni kabul olan talebelerimizi ve bu imkanlarla, bize sunulan bu imkanlarla biz layıkınca birlik ve beraberlik içerisinde tahsil sahasında gördüğümüz işi daha da taşlandırarak yolumuza devam edeceğiz. Hepinize yeni yıl hayırlı olsun. Müjdeli haberlerimiz hem işe olduğu gibi hem işe artarak devam etsin. Bu samimi sözler için Azerbaycan Beynəlxalq Təhsil Mərkəzi Təhsil Şurasının sədri Enver Bey'e öz teşekkürümüzü bildirik. İndi isə yüksək balla universitetimizə qəbul olunan digər tələbələrimizi sizlərə təqdim edirik. Nəsir Həsənov, kompüter mühəndisliyi, ingilis dili, 650 bal. Aslan Aslanbəyli, maliyyə, ingilis dili, 650 bal. Məhəmməd Məmmədli, maliyyə, ingilis dili, 650 bal. Tofiq Cəbiyev, maliyyə, ingilis dili, 650 bal. Əli Allahverdiyev, mexanika mühəndisliyi, ingilis dili, 650 bal. Humay Süleymanova, dil və ədəbiyyat müəllimliyi, ingilis dili və ədəbiyyatı, 652 bal. Nigar Xoçberova, kimya mühəndisliyi, ingilis dili, 652 bal. Fərid İbrahimov, mexanika mühəndisliyi, ingilis dili, 652 bal. Aslan Nəsirov, mexanika mühəndisliyi, ingilis dili, 652 bal. Fariz Ələkbərov, sənayenin təşkili və idarə olunması, ingilis dili, 652 bal. Azər Səlimli, sənayenin təşkili və idarə olunması, ingilis dili, 652 bal. Mikail Əliyev, mühasibat uçotu və audit, ingilis dili, 655 bal. Ülvi Əskərov, maliyyə, ingilis dili, 657 bal. Nasir Əkbərli, maliyyə, ingilis dili, 657 bal. Mamed Mansurzadə, maliyyə, ingilis dili, 657 bal. Paşa Feyzullayev, kimya mühəndisliyi, ingilis dili,
659 bal. Hörmətli mərasim iştirakçıları, bu əlamətlər gündə tələbə adına layiq görülmüş qalibləri təbrik etmək üçün pedaqoji bölümü İbtidai Sinif Müəllimliyi bölümünün müdürü Professor Əjdər Ağayevi səhniyə dəvət edirik. Əziz valideynlər, hörmətli tələbələrimiz, professor müəllim heyət həmkarlarımız, bildiyimiz kimi insan bir həyat yaşayır və bu həyatda yadda qalan hadisələr, məqamlar çox olur. Mənə elə gəlir ki, insanın inkişafının təməlini təşkil edən, onun intellektini təşkil edən, onun əqidəsini, amalını formalaşdıran bir hadisədə iştirak etməkdən gözəl, fikrimcə, İkinci bir hadisə yoxdur. Məhz bugün belə bir hadisədə iştirak edirik. Bayağıdan bəri sadalandıqca 700 bal, 680-dən yuxarı bal, 650-dən yuxarı bal yığan abituriyentlərin bugün bizim Qafqaz Universitetinin tələbələri olması, bilmirəm, onların özlərini daha çox qürurlandırır. Amma bizi, biz müəllimləri heç dolardan az qürurlandırmır. Çünki bu insanlar öz əzmi ilə, bayağı deyildiyi kimi, dəyanəti ilə niyyətinə çatmaq üçün, hədəfə çatmaq üçün səyləri ilə buna nail olublar. Bu qələbədir. Bu adicə bir hal deyil. Mən vaxtınızı çox almaq istəmirəm. Bütün bu hadisə ilə, bu qələbə ilə Ali Məktəbin tələbəsi olmaq adını qazanmaqla bütün tələbələrimizi təbrik edirəm, valideynlərə göz aydınlığı verirəm və valideynlərdən bu uşaqlarının daha yeni-yeni uğurlu nailiyyətlərini görməsini arzulayıram. Uğur olsun, həyatınız işıqlı, yollarınız açıq, məqsədiniz aydın və qələbə etməklə irəliyə təbrik edirəm. Səhnəmizi tərk etməyin. İndi mükafatlandırma mərasiminə keçirik. Çox xahiş edərdim, bu anları əbədləşdirmək üçün müəllimimiz tələbələrlə bir şəkil çəksin. Hörmətli Professor Əjdər Ağayeva təşəkkür edirik. Tələbələr səhnəni tərk etməsinlər. İndi sizi növbəti yüksək bal toplayan tələbələrimizlə tanış edəcəm. Murad Balaşov, kimya mühəndisliyi, ingilis dili, 660 bal. Əbülfəz Cümşüdov, kompüter mühəndisliyi, ingilis dili, 662 bal. Ümbül Hocayeva, tərcümə ingilis dili, 662 bal.
Ozal Davudov, maliye İngiliz dili, 663 bal. Nermin Ağayeva, maliye İngiliz dili, 663 bal. Vügar Abdullayev, kompüter mühendisliği, İngiliz dili, 664 bal. Müşfik Yahya, kimya mühendisliği, İngiliz dili, 665 bal. Nurlan Mehmetzade, sanayinin teşkili ve idare olunması, İngiliz dili, 665 bal. Revane Bekhtiyarova, dil ve edebiyat müellimliği, İngiliz dili ve edebiyatı, 666 bal. Arzu Süleymanova, riyaziyat ve informatika müellimliği, İngiliz dili, 667 bal. Sabine Abbasova, kompüter mühendisliği, İngiliz dili, 669 bal. Elmir Novruzzade, kimya mühendisliği, İngiliz dili, 670 bal. Caferov, kompüter mühendisliği, İngiliz dili, 670 bal. Talebeler karşısında çıkış edirem. Açıkın deyim ki ilk nöbete üzül istiyorum gecikmeyime göre. Gecikmeyimin de sebebi ondan ibaret idi ki ben seher seher bir nömrəli Bakı mektebinde, orta mektebde bir saat muhazire okumuşam 11. sınıf şagirdleri için. Ondan sonra 160 nömrəli mektebde birinci sınıflara xeyir dua vermişik. Ona göre gecikmişim, evvela sizden ona göre üzül istiyorum. Təbii ki, mənim çıxışım qeyradi deyildir. Bu əziz gündə hamını təbrik edirəm, hamıya can sağlığı arzu edirəm. Azərbaycan təhsilinin inkişafında bayaq dedim, misilsiz xidmətləri olan müstəqillik illərində Qafqaz Universitetinin, möhtəşəm Türk dövlətinin çox böyük rolu vardır. İllər keçəcək, 10 illiklər keçəcək, Azərbaycanın İqtisadi potensialının qüdrətlənməsinə, bir dövlət kimi çiçəklənməsinə Qafqaz Universitetinin məzunları çox böyük töhfə verəcəklər. Elə mən özüm musiqi həvəskarıyam, qızım bilirsiniz, bəstəkardır Aygün Səməzadə. Aygün Səməzadə əgər bu iki dəqiqə bundan qabaq bu oxuyanları eşitsəydi, heç şübhəsiz ki, arzu eləyərdi ki, repertuarda bu uşaqlar üçün də mahnı olsun. Yəni bir gün Azərbaycan inkişaf edir, Azərbaycan yüksəlir və bu yüksəlişdə heç şübhəsiz ki, Azərbaycanın müstəqilliyinin böyük rolu var və bu müstəqilliyin qorunması, bu müstəqilliyin təbliğ edilməsində Qafqaz Universitetinin, burada əyləşən çox dəyərli insanların, mənim dostlarımın çox böyük rolu vardır. Allah qoysa, rektor, hörmətli rektorumuz, hörmətli Türk təhsil işçiləri ilə məşğul olan qurum, məsləhət görsə, mən bir gün burada gəlib bir saat, iki saat tələbələrlə görüşərəm. Azərbaycan iqtisadiyyatı, onun gələcəyi, Azərbaycanın dünya iqtisadiyyatına inteqrasiyası barədə fikirlərimi bölüşdürərəm. Amma bir gün mən bir daha təbrik edirəm. Bir daha Qafqaz Universitetinin profesor müəllim heyətini. Bilirsiniz, gözəl bir təbiətdə yerləşib bu universitet. Baxırsan, çiçəklənən Azərbaycanın bir güşəsini görürsən. Amma bu universiteti fərqləndirən cəhət nədir? Ən böyük nəticə ondan ibarətdir ki, Qafqaz Universitetini bitirənlər Azərbaycanın yüksək səviyyəli strukturlarında çalışırlar. Hamı çalışır ki, Qafqaz Universitetinin məzunları onlarda işləsinlər. Orta məktəbi qutaran məzunlar çalışırlar ki, ən yüksək bal göstərənlər bu universitetə daxil olursun. Çünki burada çox şəffaflıq şəraitində tədris var. Bu çox şəffaflıq şəraitində professionallıq var və çox yüksək mədəniyyət
medeniyet, medeniyete hürmet var. Ona göre Profesör Müəllim heyetini ben çok alkışlayıram. Ben fırsattan istifade ederek rektora teşekkürümü bildiririm ki bu üniversitenin iki emektaşı benim sədirlik etdiyim dissertasiya şurasında uğurla müdafiə ediblər. Təhsil sisteminin, dünyəvi təhsil sisteminin təkmilləşdirilməsi, onun da uğurlarının, üstünlüklərinin Azərbaycanda tətbiqi ilə əlaqədar olaraq çox dəyərli tədqiqatlar aparıblar. Allah sizləri qorusun. Allah bu universitetin məzunlarına xoşbəxtlik, xoş günlər qismət eləsin. Bizim dostlarımız isə həmişə Azərbaycanın yanında olsunlar. Çünki Azərbaycan Türkiyə dostluğu, Türkiyə əməkdaşlığı əbədi bir əməkdaşlıqdır. Dünya miqyasında güclü bir faktordur. Türk dilli ölkələrin iqtisadiyyatının güclənməsində Türkiyənin böyük rolu var. Azərbaycan da bu yolda irəliləyir. Allah sizləri qorusun. Var olun. Bayramınız mübarək olsun. Hörmətli qonağımızdan səhnəni tərk etməməyi xahiş edirik. Sizdən bir ricamız da olacaq ki, universitetimizin adından bir plaketi, qəbul eləyəsiz xatirə plaketini. Plaketi təqdim etmək üçün universitetimizin çox hörmətli rektoru, Profesör Ahmet Canı cənablarını kürsüyə dəvət edirik. Kəlbədə deyim də, hörmətli Profesör Əhməd bəy, mən çox sevinirəm ki, Azərbaycan müstəqilliyi əldə etdikdən sonra mənim bir Ali Sovetin o vaxtlar sədrinin birinci mavini kimi ilk səfərlərimdən biri Türkiyə olmuşdu. Və o vaxtlar mən aprel-nisan ayının 23-də Türkiyə Millət Məclisində iştirak etdim, çıxış etdim. Sonra dostlarla görüşdüm, Türkiyənin rəsmiləriyle görüşdüm və bir müddət keçəndən sonra Türkiyədə Davos forumu keçirilirdi. Klaus Schwab məni dəvət etmişdi, mən orada iştirak etdim. Və orada da mən çıxışımda dedim ki, Türkiyə bütövlükdə dünya iqtisadiyyatında gündən günə, ildən ilə gücünü artıran bir dövlətdir. Və biz bugün də bunun şahidi oluruq. Qafqaz Universiteti də Azərbaycana Türkiyə tərəfindən böyük bir bəxşdir, böyük bir sərvətdir ki, xalqımıza bağışlayıb, bizim rektorumuzla bizim münasibətlərimiz çox xoşdur. Azərbaycan cəmiyyətində hər ikisinizin çox böyük nüfuzu var. Allah sizi qorusun. Mən bunu da, bu hədiyəni də mənə uzun illər ərzində aldığım hədiyələr içərisində çox yüksək qiymət verirəm. Sağ olun, sağ olun. Var olun, var olun, var olun, var olun. Kamran Bilalov'u yeniden sahneye davet edirik. Ey... Come on.